qəza ələyinə kurslarda deyilir ki, sol gözgəyə baxsaq yaxşıdır. Çünki bizdən sol, qarşı zolaqdır. Amma ola bilsin ki, biz tərəfdən kimsə oranı götürsün. Yəni, ötmə əməliyyatı edə bilər. Ona görə biz o güzgüyə baxaraq dönürük. Dönəndə hər hansı zolağa götürmək olar biz tərəfin zolaqlarını. Yəni, biz tərəfin sağ zolağında götürmək olar. Biz tərəfin orta zolağında götürmək olar. Və biz tərəfin, indi burada gözə yarı sol tərəf, hər hansı deməli, zolağı götürmək olar. Ancaq sola dönəndə, Tural, ən sol zolağı götürməyə mən məsləhət görməzdim. Çünki nəsə təsadüf nəticəsində kimsə kimi orada məsəl üçün qarşı zolaqda qəza hadisəsi olanda biz tərəfin sol zolağına qarşı tərəfdən gələn maşının atılmağının şansı var. Yəni biz dönürük və sol zolaqda maşın görə bilərik. İndi sağa gedirik. Gəldik yol ayrıcı. Yol ayrıcı. Burada iki nişan var. İki nişan var. Yuxarıdakı nişan yalnız sağa icazə var. Prispisvışı znak Rusya. Yəni məcbur edici nişandır ki, sağa. Biz nə düz gedirlərik, nə sola gedirlərik. Yox, yox, yox. Biz yalnız sağa getməliyik. Bəli. Aşağıdakı üstünlük nişanıdır və demən ustupitsi darogu. Yol ver nişanı. Yol ver nişanıdır. Deməli nə tərə yaxınlaşmalı, harda dayanmalı və necə buraxmalı. Və necə yol verməli. Bəli, bəli, bəli. Bir sürücülərin ən böyük problemi ondan ibarətdir ki, stop nişanına yol ver nişanı fərqini bilmirlər. Stop nişanı ilə yol ver nişanının fərqi ondadır ki, yol ver nişanında biz tam sürəti azaldaraq, amma dayanmayaraq, maşın yoxdursa kəşmək yolunda, biz sürəti tam saxlamayaraq gedə bilərik. Stop nişanında biz dayanaraq, mütləq dayanmalıq. Nəyə görə bu olunub? O stop nişanı xatalı yerlərdə qoyulur. Yəni, ola bilsin ki, sürücü baxsın, görməsin, amma ağaçların dalında maşın ola bilər. Həmin nişan yaxşı görünməyən yerlərdə qoyulur. Yəni, dayan, sən sürücü, dayan, bir bax, bir dəfə də bax. Mənə elə gəlir ki, elə düzgündür. Harada dayanmalı? Deməli, ustupi Azərbaycanca yol ver. Yol ver nişanında deməli əgər üç bucaqlar yoxdursa, yerdə üç bucaqlar yoxdursa, vacib deyil ki, imini həmin o nişanın yanında dayanasın. İxtiyarımız var ki, həmin deməli həmin nişanı keçək, ancaq burada bir şey var. Bax fikir verin, heç bir zolaq yoxdur. Bəli, stop xətti yox. Yalnız da biz maşınımızın qabağı hissəsini 1 sm-də kəsişən yola çıxartmamalıyıq. Kəsişən yola çıxartmamalıyıq. Biz ora çıxartmışıqsa bu artıq 151-2 avarini situasiya. Qəza şəraiti. Təəssüf ki, çox sürücülər elə birinci zolaqda gedib dayanırlar. Gör, nə edirik? Dayanırıq sağ tərəfdə, sol tərəfə baxırıq. Bax, fikir verin, sol tərəfdəki maşın uzaqdadır. Amma yeni öyrənən sürücüyə mən məsləhət görərdim ki, onu da buraxsın. Niyə? Yeni öyrənən sürücü çaşa bilər və yaxud qazı çox verə bilər. Ən yaxşısı odur ki, arxayın hamını buraxsın, eyb yox. Biraz gözləyə də bilər. Baxın, heç bir təhlükə yoxdur. Dönəndə qaydalar deyir ki, həm sağdan dönüb, sağ tərəfi götürməli. Sağ zolağı götürməli. Hərdən, bu sağ zolaqda normal olmayan hallar olur. Qayda deyir, normal olanda tutur. Normal olmamaq odur ki, məsəl üçün, maşınlar dayanıbsa orada, hərdən sarı xəttə də dayanırlar. Və yaxud orada, məsələn, ağaçların dibindən adam çıxa bilərsə, biraz xatalı yerdirsə, açığı orta zolaq bəzən daha təhlükəsizdir. Fikir verin, dönmə siqnallarını yandırmışıq, hələ keçmirik. Niyə? Paputnik keçən maşını buraxmaq lazımdır. Ondan sonra çox adamlar görəndə boşluqdur, risk hərəkətlərlə sola gedirlər. Yəni, bu hərəkət düzgün deyil. Heç əgər maşın da yoxsa, hətta biz elə bil ki, Pustinya Saharada da olsaq, risk hərəkətlər düzgün deyil maşında. Çünki insan öyrəşə bilər. Sonra lazım olmayan yerdə həmin o qəti hərəkətlərini eləyə bilər. Tutaq ki, sola keçmək istəyir. Fikirin verin, necə plavnı keçirik, plavnı. Bu vərdişə yiyələnmək lazımdır. Hər şeyi plavnı eləmək lazımdır. Bana da pis qazı uyumun. Yəni, ətrafdakılara başa düşülən olmaq lazımdır. Çox maraqlı bir yer gəlir. Yavaş sürək ki, imkanımız olsun.